Dostlar, bugün möhtəşəm bir gündür. Polşanın paytaxtı Varşavada bir qrup Azərbaycanlı bir araya yığışaraq Cümhuriyyət gününü qeyd edirik. Müxtəlif oyunlar oynayırıq, deyirik, gülürük, şənlənirik, əylənirik. Bu videonu sona qədər izləyin, əminəm ki, çox maraqlı olacaq. Müstəqillik gününüzü təbrik edirəm. 1-0 Bərabərliyimiz bizi əlbəttə ki, xoşbəxt edir. Ən çox bəyəndiyiniz bu tədbirdə nə oldu? Hamının səmimi olması. Azərbaycan üçün darıxırsan? Məncə, belə tez-tez əyləncələr olmalıdır. İstəyirəm, mən çətin suallardan birini verim sizə. Azıq mağarası harada yerləşir? Düzgün cavab? 150. Okey. Alqışlayırıq. Məkan tut. Legacy Barber Shop-dan bir nəfərli saç rəsmi kuponu. Okey, alqışlayırıq. Adventure xarici təhsil şirkəti tərəfindən tam ödənişsiz Polşanın istənilən universitetinə qəbul prosesini həyata keçirilir. Alqışlayaq və kuponunuzu siz də götürün. Bir. Və bir, budur İlahə xanım artıq qalibdir. İlahə xanım tərəfindən 250 zlot dəyərində andlı tərcümə qazanmışsınız. Açıqayadan necə oldu? Yaxşı oldu. Murad, Murad gəl bu tərəfə. İkinci dəfəsindən artıq Murad bəy qalib sayılır. Murad üçün də bir alqış istəyəcəm sizdə. Seç. Bilirsən, yoxsa mən oxuyum sənə. Bizim market 20% endirim kuponu. Bizim marketdən 20% dəyərində endirim kuponu, bu da sənin kuponu. Kemalovski restoran tərəfindən 100 zlotluq hədiyyə kuponu. Buyurun. Və budur, bu da qalim oldu. Olgarix Barber Shop 50% endirmile saç. Kasimi kuponu. Aligarh Barber Shop 1% endirimlə saç kəsimi kuponu. 3-2-1-0 28 may Müstəqillik günü namindən bu qədər soydaşımızın bir araya yığılışması və bərabərliyimiz bizi əlbəttə ki, xoşbəxt edir. Hər birinizə dərin təşəkkürümü bildirirəm. Gələn ayaqlarınız var olsun, müstəqilliyimiz əbəd olsun, bayramımız mübarək olsun. Diaspora ilə bir yerdə çalışırıq, buradakı tələbələrin böyük şirkətlərdə iş tapmalarına yardım olaq. Bu qədər soydaşımızı bir arada görmək həqiqətən bizi çox qürurlandırır və gələcək işlərimizi daha böyük həvəslə görməyə bizi həvəsləndirir. Tədbirlərimiz son deyil, daha da gözəlləri inşallah hamımızın sayəsində olacaq. Çox sağ olun, xoş əyləncələr. Qrup şəklində bugün bir neçə bilinən Azərbaycan və Türk mahnıları ifa edəcək. Azərbaycanlıların belə birlik olub şənlənməsini görmək çox xoşdur. Mən bütün Azərbaycan xalqını Respublika günü münasibəti ilə təbrik edirəm və əziyyət çəkən hər kəsə təşəkkür edirəm. Sağ olun. 3 nəfər şanslı şəxsə HNM mağazasından 200 zlotluq hədiyyə kuponu veriləcək. İlqar nömrənin sonu 641-dir. Okey, İlqar bəy, yaxınlaşın zəhmət olmasa. Buyurun İlqar bəy, 200 zlotlu hədiyyə kuponu sizindir. Təbrik edirəm. Eyvazlı Dəniz. Dəniz, familiya nədir?
Eyvazlı. Bir də? Eyvazlı. Okey, bu hədiyə də sənindir. Təbrik edirəm səni. Sağ ol. Okey. Vaqif Babayev, 180. Bu da sizin hədiyəviz, təşəkkür edirik. Gördüm seni hər yerinə, heç kimsələrə soramadım. Müstəqillik gününüzü təbrik edirəm. Bravo! Bravo! Bəyimsizlik gününü kutlarım. Bravo! Sizke gönəyləbşək azıq əzid gən yətədək vəsiyyə Azərbaycanı. Vur bakımsız başına, taşlarım sevabına. Sonra affet, gel bas var mı? Süzüldüm eridim, sensiz olamadım. Dostlar, tədbir necədir? Xoşunuza gəlirmi? Əla, hər şey çox gözəldir. Təşəkkür edirik. Belə tədbirlərin tez-tez keçirilməsi sizcə əhəmiyyətlidir, yoxsa necədir? Hə, çox əhəmiyyətlidir. Yenə tanışıqlar. Ən çox bəyəndiyiniz bu tədbirdə nə oldu? Hamının səmimi olması. Hamı təmbih edədilər, səmimlilər. Tədbir çox gözəl keçir. Çox sağ olsun bütün təşkilatçılar, əziyyət çəkiblər. Ən çox bəyəndiyiniz an hansı oldu burada? Bu qədər insanın bir yerdə olması, Azərbaycanlıların bir yerdə olması. Bir yerə yığışmağımız, qeyd eləməyimiz bizi çox sevindirir. Şey, halbuki biz burada özümüzü tək hiss eləmirik. Və buradan hamının müstəqillik gününü təbrik edirəm. Həmişə bir yerdə olmamız diləyirəm. Çox təşəkkür edirəm hər şey üçün, çox sağ olun. Azərbaycan xalqını müstəqillik günü münasibətinə təbrik edirəm. Salamınız var sizin də. Anamı inşallah gözləyirəm burada. Güzel, çok eğlenceli. Çok beğendim. O gün ne gün olduğunu biliyor musunuz? Bağımsızlık günü. Bağımsızlık. Teşekkür ederim. Siz Azərbaycan xalqınıza təbrik eləmək istəyirsiniz. Tabii, tabii tebrik ederim. Burada olduğum için çok mutluyum. Teşekkürler. Ən çox nəyi bəyəndiniz? Hər şey. Hər şey. Azərbaycan xalqınızı təbrik edirəm sizə. Fürsətdir. Müstəqilliyimiz əbədi olsun. Hər günümüz münasibətində təbrik edirəm. Buradan Azərbaycana kimə salam göndərmək istəyirsiniz? Fürsətdən istifadə edin. Ailəmə, anama, bacıma. Bayramlarını da təbrik edirəm. Həmişə Azərbaycanın kravançılığı olsun. Biz də buradan baxaq, sevinək. Azərbaycan üçün darıxırsan, ən çox nə üçün? Nənələrlə babalar üçün. Uşaqlar darıxmırsınız deyəsən. Əyləndirir. Necə keçir? Super, əla. Azərbaycanlar bir yerdə, bir yerdə vaxt keçirir, əyləndirir, deyirib gülürük. Ən əsası dadlı yeməklərimizdən yeyirik. Çox əyləndirir. Azərbaycanın ən çox nə üçün darıxırsınız? Yeməkləri üçün deyə bilərik. Bir də bu ortam üçün darıxırıq. Bütün Azərbaycanlar bir yerdə belə əylənməyimiz. Məncə belə tez-tez əyləncələr olmalıdır. Bir nəfərə kimə salam göndərmək istəyirsiniz Azərbaycanda? Anamı çox darıxmışam. Ana, səni çox istəyirəm bura. Sən bura darıxmışam sən. Mən də burdan xalama salam göndərirəm. Əsas olun. Məncə burada olan hər şey böyük bir anıdır hamımız üçün. Çünki beləncə tədbirlər hər zaman deyə bilər ki, olmur və Azərbaycanda da ən çox, yəni, darıxdığımız ya da ən çox gözlədiyimiz şey, yəni, beləncə tədbirlərin olmasıdır deyə bilərim. Hər şey çox gözəldir. Buradan Azərbaycan xalqını necə təbrik eləmək istəyirsiniz xalq cümiyyətinə bağlı? Təbrik edirəm bütün Azərbaycan xalqını 28 may müstəqillik günü ilə bağlı. Tədbir də çox əla keçir, hər şey çox gözəldir. Bəli, bəli, çox təşəkkür edirik. Yəqin ki, darıxırsınız da Azərbaycan üçün. Bəli, bəli, əlbəttə darıxırsınız. Ən çox yeməklər üçün darıxam Azərbaycan. Amma bu tədbirdə darıxdığım bütün yeməkləri yedim. Xaricdə yaşayan azərbaycanlılara məsləhətim odur ki, daim birlikdə olsunlar, daim bir-birlərinə kömək olsunlar. Bir-birlərinə daim dəstək etsinlər. Çox gözəldir. Belə hələm tədbir Polşa dövlətində ilk dəfədir.
fürsətdən istifadə edərək Azərbaycan xalqını necə təbrik edərdiniz? Bayramınız mübarək olsun. Müstəqillik gününüzü təbrik edirəm. İlk dəfədir ki, mən diasporanın təşkil elədiyi bu bayrama qatılıram. Başda Fərid müəllim olmaqla bütün təşkilatçılara, təşkil edən hər kəsə, sayıb gələnlərə, hər kəsə böyük təşəkkürümüzü bildiririk. Allah müstəqilliyimizi əbəd eləsin. Azərbaycanımız hər zaman müstəqil formada olsun inşallah. Müstəqilliyimiz əbədi olsun. Biz də hər bütün azərbaycanlılar hansı ölkədə olmağımızdan asılı olmayaraq müstəqilliyimizi bu formada, şən formada bərabərcəsinə keçirməyi hər zaman Allah bizlərə nəsib eləsin. Sizlərə də çox təşəkkür edirəm ki, bu cür təşkilatçılıqlarda iştirak eləyirsiniz. Azərbaycanımızı fərqli ölkələrdə olsaq da təqdim eləyirsiniz. Avropa çəkiyordu. Mən gürültülü alqışlarınızla Azərbaycanda bir nəfərə anama salam göndərmək istəyirəm, Məhin xanıma. Bugünə qədərki çıxışlarından dolayı bizim market, sponsorumuz olan bizim market sənə bir hədiyyəsi var. İnşallah bugündən bundan sonraki 6 ay ərzində bütün mağazada nəyə ehtiyacın varsa hamısını onlar qarşılayacaqlar. Bundan sonraki 6 ay ərzində bir gürültülü alqışlar bizim market üçün, bir gürültülü alqışlar da Deniz bəy üçün istəyirəm. Sevindiricidir. Belə özümə də çox xoş oldu bu cür yarışda qalib olmaq. Thank you.
fürsətdən istifadə edib Azərbaycanda olan yaxın bir insanınıza kimə salam göndərmək istəyərdiniz? Anama. Salam.